Prezident İlham Əliyev fevralın 17-sində Gəncədə İmamzadə dini kompleksində aparılan əsaslı təmir və yenidən qurma işlərindən sonra yaradılan şəraitlə tanış olub. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. İmamzadə dini mədəniyyət kompleksinin açılış mərasimi Quran-ı Kərimdən ayənin oxunması ilə başladı. Bismillahirrahmanirrahim. İnnemâ ya'muru mesâcidallâhi men âmene billâhi vel yevmil âhir. Mərasimdə çıxış edən Prezident İlham Əliyev bu kompleksin yenidən qurmadan sonra açılışı münasibətilə bütün xalqımızı təbrik etdi. İmamzadə abidəsi bizim ümumxalq sərvətimizdir. İmamzadə abidəsi bütün müsəlman aləminin qiymətli, dəyərli abidəsidir. Azərbaycan xalqı əsrlər boyu İctimai-siyasi quruluşdan asılı olmayaraq bu abidəni qorumuşdur, qoruyur və bundan sonra da qoruyacaqdır. İmamzadə bizim milli sərvətimizdir. Müstəqillik illərində yüzlərlə məscidin tikildiyini, Azərbaycanda bütün dini abidələrin yenidən qurulduğunu və dövlət tərəfindən qorunduğunu deyən Prezident İlham Əliyev, ölkəmizdə dövlət-din münasibətlərinin yüksək səviyyədə tənzimləndiyini, cəmiyyətin inkişafı üçün bu münasibətlərin böyük əhəmiyyət kəsb etdiyini bildirdi. Azərbaycanın müsəlman aləmində həmrəyliyin əldə olunmasına çalışdığını deyən dövlət başçısı, son illərdə dünyada baş verən hadisələrin təəssüf doğurduğunu dedi. Əfsuslar olsun ki, müsəlman aləmində son vaxtlar vəziyyət o qədər də ürək açan deyil. Ənənəvi ziddiyyətlərə yeni ziddiyyətlər, yeni qarşıdurmalar əlavə olunur. Bu bizi çox narahat edir. Azərbaycan müstəqillik dövründə həmişə çalışıb ki, müsəlman aləmində birlik, həmrəlik daha da möhkəm olsun. Bu məqsədlə ölkəmizdə müxtəlif tədbirlər keçirilmişdir. İslam Əməkdaşlıq Təşkilatı xətti ilə İSESCO-nun xətti ilə onlarla tədbir keçirilmişdir. Və bugün müsəlman aləmində, deyə bilərəm ki, müsəlman aləminin bütün segmentlərində Azərbaycan və onun siyasəti çox böyük rəğbətlə qarşılanır. Azərbaycanın dinlər arası münasibətlərdə oynadığı rol bütün müsəlman aləmi tərəfindən yüksək qiymətləndirilir, deyən Prezident İlham Əliyev, ölkəmizdə bütün dinlərin nümayəndələrinin bir ailə kimi yaşadığını, son illərdə Bakıda keçirilən beynəlxalq forumların, tədbirlərin dünyada mədəniyyətlər arası və dinlər arası əlaqələrin inkişafında mühüm rol oynadığını bildirdi. Dövlət başçısı çıxışında son illərdə dünyada, xüsusilə də yaxın şərqdə gedən proseslərə toxundu. Bildirdi ki, xarici müdaxilədən əziyyət çəkən insanlar indi canlarını qurtarmaq üçün böyük əziyyətlərə qatlaşıb, təhlükələrlə üzləşib Avropaya üst tuturlar. Orada isə onlara qarşı bəzi hallarda nalayiq hərəkətlər edilir, şəxsiyyətləri alçaldılır. Azərbaycanın da 90-cı illərin əvvəlində humanitar fəlakətlə üzləşdiyini, 1 milyon insanın qaçqın vəziyyətinə düşdüyünü deyən Prezident İlham Əliyev, ölkəmizin bu böhranın öhdəsindən tək başına gəldiyini diqqətə çatdırdı. Qeyd etdi ki, bugün müşahidə olunan miqrant probleminin digər tərəfi Avropada radikal meyllərin çoxalması ilə bağlıdır ki, bu da özlüyündə dinlərarası münasibətlərdə böhrana gətirib çıxara bilər. 2016-cı ilin Azərbaycanda multikulturalizm ili elan edildiyini deyən Prezident İlham Əliyev, keçən il Bakıda Avropa oyunlarının, gələn il isə İslam həmrəyliyi oyunlarının keçiriləcəyini dedi və bütün bunların bölgədə və dünyada sabitliyə töhfə olduğunu diqqətə çatdırdı. Azərbaycanın öz yolu ilə uğurla getdiyini bildirdi. Biz öz yolumuzla gedirik. Biz heç bir başqa ölkənin daxili işinə qarışmırıq və belə fikrimiz də yoxdur. Heç bir ölkəyə imkan vermirik ki, daxili işimizə qarışsın və imkan verməyəcəyik. Nə qədər bizə təzyiqlər və təhdidlər olsa belə, biz bu yoldan dönməyəcəyik. Ona görə biz öz sözümüzü deyirik. Harda ki, biz görürük ki, vəziyyət ağırdır, bunu deyirik. Yol göstəririk, öz nümunəmizi göstəririk. Sadəcə olaraq kimisə tənqid etmək üçün hansı fikirləri demirik. Deyirik ki, baxın, Azərbaycanda necə həll olur məsələ. Niyə Azərbaycanda bu mümkündür? Niyə Azərbaycanda xalq, vahid, amal, ideya uğrunda birləşə bilir? Başqa ölkələrdə süni səbəblər üzündən bir-birini öldürür və
qanını tökür, qırır. Heç başa düşmür nəyə görə? Yaxın Şərqdə vuruşanların böyük əksəriyyəti anlamırlar nəyə görə, kimin tərəfində onlar vuruşurlar, kimin maraqlarını onlar müdafiə edirlər. Qardaş qanı axıdırlar, şəhərləri dağıdırlar. Elə günə salırlar ki, o şəhərlərin bərpası, o ölkələrin bərpası bundan sonra mümkün olmayacaq. Nəyə görə? Çünki propaganda, təbliğat, xarici təsir və hakimiyyətlərin zəifliyi. Haradakı hakimiyyət möhkəmdir, xalqda bir yerdədir, heç bir kənar qüvvə o hakimiyyətin iradəsinə təsir edə bilməz, heç bir avanturaya o hakimiyyəti çəkə bilməz. Bir də demək istəyirəm, Azərbaycan o ölkələrdəndir ki, öz sözünü deyir, öz siyasətini aparır və bizim gücümüzün mənbəyi də Azərbaycan xalqıdır. Bugün müstəqil Azərbaycan istənilən sahədə uğurları ilə fəxr edə bilər, deyən Prezident İlham Əliyev bir daha Gəncəliləri və ölkəmizin bütün bölgələrindən tədbirə gələn qonaqları İmamzadə Dini Mədəniyyət Kompleksinin açılışı münasibətilə təbrik etdi. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə tədbirdə digər dinlərin nümayəndələrinin də iştirak etdiyini, bunun Azərbaycanın reallıqları, multikultural həyatımız və bütün dünyaya olan örnəyimiz olduğunu bildirdi. Şeyxülislam dini mənəvi dəyərlərin inkişafına və qorunmasına verdiyi töhfələrə görə Prezident İlham Əliyevə minnətdarlıq etdi. Bu sahədə Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın xidmətlərini vurğuladı. Tarix boyu müsəlman aləminin müqəddəs simalarına qucaq açan ölkəmizdə dini mənəvi dəyərlərin qorunmasında ulu öndər Heydər Əliyevin xüsusi rolunu qeyd etdi. İmamzadə kompleksi bütün xalqımız üçün böyük ərmağandır, deyən Şeyxülislam Allahşükür Paşazadə Prezident İlham Əliyevə Qurani Kərim hədiyyə etdi. Bakı və Azərbaycan yeparxiyasının arxiyepiskopu Aleksandr son illərdə Azərbaycanın müxtəlif bölgələrində açılan dini mədəniyyət abidələrini ölkəmizin memarlığının və incəsənətinin parlaq nümunələri adlandırdı. Xalqın mənəvi ruhunu yüksəldən bu cür tədbirlərin gələcək nəsillərdə ölkəsi haqqında qürur hissi doğurduğunu bildirdi. Dağ Yahudiləri Dini İcmasının sədri Milih Yevdayev, Ulu Öndər Heydər Əliyevin davamçısı kimi Prezident İlham Əliyevin bugün xalqımızın arzularını gerçəyə çevirdiğini dedi. İmamzadə kompleksinin bütün Azərbaycan üçün əsl mənəvi mərkəzə çevriləcəyini deyən Azərbaycan Katolik Kilsəsinin rəhbəri Vladimir Fekete bildirdi ki, bu mərasimdə bütün dinlərin nümayəndələrinin toplaşması Azərbaycandakı yüksək tolerantlığın nümayişidir. Gəncə Dövlət Universitetinin dekanı Mübariz Yusifov bu müqəddəs məkanın qədim tarixinə nəzər saldı. Son illərdə dövlət başçısının rəhbərliyi ilə ölkədə yüzlərlə məscid və dini abidənin yenidən qurulduğunu bildirdi. O, Gəncə ziyalılarının hazırladığı Gəncə İmamzadə Ziyarətgahı adlı kitabı dövlət başçısına təqdim etdi. Sonra Prezident İlham Əliyev bərpa və yenidən qurmadan sonra İmamzadə Dini Mədəniyyət Kompleksində yaradılan şəraitlə tanış oldu. Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə və Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyev kompleksin təmiri, bərpası və ətrafında aparılan abadlaşdırma işləri barədə məlumat verdilər. Əsas korpus sayılan baş ziyarətgahda qədim türbə yerləşir. Bu korpus kişilər və qadınlar üçün məscidlər, iki böyük minarə, bir böyük günbəz və iki kiçik günbəzdən ibarətdir. Ümumi sahəsi 1000 kvadrat metr olan digər korpusda Hüseyniyyə və Zeynəbiyyə namazgahları yerləşir. Burada müxtəlif diametrli 46 günbəz ucaldılıb. Xüsusi qurbangahda və 850 nəfərlik ehsan zalında zəvvarların ziyarəti üçün hər cür şərait yaradılıb. Yeni tikilən mehmanxanada 33 qonaq otağı var. Prezident İlham Əliyev 5-ci İmam Məhəmməd Bağırın oğlu İbrahimin məzarının yerləşdiyi türbədə oldu. Qafqaz Müsəlmanları İdarəsi sədrinin Qərb bölgəsi üzrə səlahiyyətli nümayəndəsi Hacı Tahir Abbasov dinimizə göstərdiyi qayğıya, bu dəyərli sənət əsərini Gəncəyə hədiyyə etdiyinə görə dövlətimizin başçısına şəhər sakinləri və dindarlar adından minnətdarlığını bildirdi. Qeyd edək ki, Azərbaycanın müxtəlif bölgələrində Məhəmməd peyğəmbərin nəslindən olan insanların məzarları var. Bəzi tədqiqatlar təsdiqləyir ki, Səudiyyə Ərəbistanı və İraqdan olan peyğəmbər nəslinin nümayəndələrinin ən çox məzarları Azərbaycandadır. Belə ziyarətgahlardan biri də Gəncədə 8-ci əsrə aid tarixi memarlıq abidəsi, xalq arasında göy günbəz, göy məscid, yaxud göy imam kimi tanınan İmamzadə dini mədəniyyət kompleksidir. Burada 5-ci İmam Məhəmməd Bağırın oğlu İbrahim dəfn olunub. Azərbaycan memarlığının dəyərli nümunələrindən olan İmamzadə piri əsrlərdən bəri Azərbaycanın müxtəlif bölgələrindən, eləcə də başqa ölkələrdən gələn müsəlmanların ziyarətgahına çevrilib. Müxtəlif vaxtlarda, hətta Sovet dövründə, xüsusilə ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərliyi
illərində İmamzadədə təmir bərpa işləri aparılıb. Eyni zamanda Sovetlər dövründə rəsmi dövlət qeydiyyatından keçmiş yeganə ziyarətgah olub. Prezident İlham Əliyev də İmamzadə kompleksində təmir və yenidən qurma işlərini hər zaman diqqətə saxlayıb. 3 dəfə bu kompleksə gələrək tapşırıq və tövsiyələrini verib. Təmir və yenidən qurma işlərinin aparılması üçün dövlət başçısının sərəncamı ilə müxtəlif illərdə prezidentin ehtiyat fondundan ümumilikdə 26 milyon manat vəsait ayrılıb. İnsanların inan və inanc yeri kimi üst tutduğu bu məbəd məhz prezident İlham Əliyevin xidmətləri sayəsində belə gözəl görkəm alıb. Sonra prezident İlham Əliyevin adından mərasim iştirakçılarına ehsan verildi.